Salam, mən həkim radioloq Səyyarə Hüseynova 2004-2010-cu illərdə Azərbaycan Tibb Universitetinin Müalicə İşi fakültəsində təhsil almışam. Ardından 2010-2011-ci illərdə Mərkəzi Klinik Xəstəxanada internatura keçmişəm. 2011-2015-ci illər arasında rezidentura təhsilini almışam. Rezidentura təhsili müddətində Milli Onkologiya Mərkəzi, Azərbaycan Tibb Universiteti, Mərkəzi Klinik Xəstəxana, Kliniki Tibbi Mərkəz və Ankaranın Yıldırım Bəyazit Eğitim və Araşdırma Xəstəxanasında təcrübələr keçmişəm. Rezidentura təhsilimi bitirdikdən sonra həmən iş fəaliyyətimə başlamışam. İşlədiyim illər ərzində pasientlərə fərdi yanaşma, diqqət və qayğı əsas prinsipim olub. Təcrübəm və diaqnostika bacarıqlarım ilə yüzlərlə pasientin sağlamlığına qovuşmasına yardım etmişəm. Hal-hazırda Lux International Hospitalda kompüter tomoqrafiya, maqnit rezonans tomoqrafiya və rentgenoqrafiya müayinələrini icra edirəm. Sizin sağlamlığınız bizim öncəliyimizdir. KT, MRT və rentgen müayinələrinə peşəkar baxış, eyni zamanda ikinci rəy xidməti ilə suallarınıza aydınlıq gətiririk. Sadə, dəqiq və etibarlı yanaşma üçün mən mütəxəssis həkim radioloq Səyyarə Hüseynovaya müraciət edə bilərsiniz.